cagatçılar gol çekmişler ki bir söz verildi ki konstitüsyon devleti aleyhine çıkış etmeyeceği ancak çıkış ettiler ve ona göre de cezalandırdılar. Sevinc Osmanqızı'nın filmi. Ayaz Mütəllibov baş naziriydi o vaxt, onunla görüşdü. O da bütün məsələlərə göstəriş vermişdi ki, nə istəsələr verin. Bakıda barikadalar qurdu. Kim qurdu barikadalar? Mən çox istərdim ki, Qarbaçov məhkəməyə gəlsin. Qara yanvar, qırmızı qərənfillər. Yanvarın 20-si, saat 23-də.